Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Rusiyanın Ermənistandakı 102-ci hərbi bazasının ətrafında səngəllər qazıldığına dair görüntülər yayılıb. Publika az xəbər verir ki, fotolarda Gümrüdəki bazanın ətrafında döyüş mövqelərinin hazırlandığı görünür. Bunun səbəbləri haqda heç bir məlumat verilməyib. Lakin Rusiya-Ermənistan münasibətlərindəki gərginlik və Paşinyanın Rus bazasını ölkədən çıxarmaq istəyiləri fonunda belə səngərlərin qazılması müəyyən ehtimallarda önə çıxarır. Moskva hazırda İravana birbaşa müdaxilə etməsə də, anti-Rusiya addımları praktiki müstəvidə kəskinləşəcəyi təqdirdə hərəkətə keçəcəyi gözlənləndi. Bu kontekstdə 102-ci bazanın ətrafında səngərlərin qazılmasının birdən çox səbəbi ola bilər. Birincisi, Paşinyanı devirmək üçün dağıdıcı senari işə düşərsə, Ermənistan daxilində mümkün qarşıdurmalara hazırlıq gedir. İkincisi, Paşinyan 102-ci bazanı çıxarmaq üçün mülki etirazlar kartından istifadə edəcəyi istisna deyil. Hakimiyyətə qarşı qruplar bazanın önündə aksiya keçirə və müdaxilə edərək Rus hərbçilərini qova bilərlər. İstisna deyil ki, qazılan səngərlər belə ssenarilərin önün almağa hesablanıb. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.